Herkese salam. Bugünkü dərsimiz ümumiləşdirici tapşırıqlar mövzusu olacaq. Tapşırıq nömrə 1. Məsələmiz 2 hissədən ibarətdir. Birinci hissənin həllinə baxacağıq. Şərtlə tanış olaq. Düzbucaqlı formalı bir həyətin uzunluğu enindən 2 dəfə böyükdür. Həyətin perimetri 240 metrdir. Bu həyətin eni və uzunluğu neçə metrdir? Deyir, uzunluq endən 2 dəfə böyükdür. Biz eni bilək ki, onu 2 dəfə artırıb, yəni 2-yə vurub uzunluğu tapaq. Endə bizə məlum deyil, ona görə də eni dəyişənlə işarə etməliyik. Eni yazaraq x dəyişənlə. Uzunluq endən 2 dəfə böyükdür. Onda uzunluq nə olacaq? 2x. Perimetri də verib 240. Yazıram. P bərabərdir 240. Perimetri tapmaq üçün uzunluğu və eni bilməliyik. Perimetrin düsturunu yazaq. Düzbucaqlı üçün perimetr düsturu necə idi? P bərabərdir 2 vurulsun A üstə gəlinsin B. Bərabərdir 240-a. Niyə? Perimetr 240 verir. Yazıraq. 2 vurulsun. A üstə gəlinsin B. Yəni, en üstə gəlinsin uzundur. En nədir? 2x. Uzunluğu nədir? 2x. Bərabərdir 240. 40-a. Bizdə məhcul nədir? 2x üstə gəlinsin 2x. Sadələşdirək. 2 vurulsun. X üstə 2x neçə edəcək? 3x. Bərabərdir 240-a. Vuruq, hasir. Məhcul vuruq tapmaq üçün hasiri məlum vuruğa bölürdük. Yazıram. 3 2x bərabərdir 240 bölünsün 2-yə. Neçə edəcək? 120. Yenə vuruq, hasil. Məhcul vuruğu tapmaq üçün hasili məlum vuruğa bölürdük. Yəni 120 bölünsün 3. Neçə edəcək? 40. Eni tapdıq ki 40. Uzunluq endən 2 dəfə çox idi axı. Yəni 2x idi. 2x neçə edəcək? 80. Bizdən də eni və uzunluğu soruşurdu. Tapdıq ki, 40 və 80. Məsələ 1-in ikinci hissəsinin həllinə baxaq. Perimetri 120 metr olan düzbucaqlı formalı bağçanın uzunluğu enindən 3 dəfə böyükdür. Bu bağçanın sahəsi neçə kvadrat metrdir? Perimetri verib ki, 120-dir. Yazıram. P bərabərdir 120-yə. Və deyir ki, uzunluq endən 3 dəfə böyükdür. Biz yenə eni bilək ki, onu 3 dəfə artırıb uzunluğu tapaq. Bizə də en məlum deyil. Ona görə də eni dəyişənlə işarə edirəm. X dəyişənini götürüm. Uzunluq nə olacaq? 3 dəfə böyük, yəni 3x. Yenə perimetri bilmək üçün düzbucaqlının enini və uzunluğunu bilməliyik. Perimetr düsturunu yazaq. Düzbucaqlı üçün perimetr düsturu nə idi? P bərabərdir 2 vurulsun A üstə gəlinsin B bərabərdir. Perimetri neçə verib? 120. Yazıram. 2 vurulsun. A üstə gəl B nədir? Enlə uzunluğun cəmi. En nədir? X. Uzunluq nədir? 3x. Bərabərdir 120-yə. Bizdə məhcul vuruğun yerində nə durub? X üstə gəlsin 3x. Yəni vuruq, hansı? Məhcul vuruğu tapmaq üçün x üstə 3x. Neçə edəcək? 4x. Bərabərdir hasili məlum vuruğa
neçe edecek? 60. Buradan da yine x'e tapmak için beraber yine vuruk vuruk hasil. X'e tapmak için 60'ı bölerek 4'e. Neçe edecek? 15. X 15'ti. Yani en 15'ti. Uzunluk da enden 3 defa büyüktü. Uzunluk ne olacak? 3x. Yani 45. Eni ve uzunluğu taptık. İndi bizden ne soruşurdu? Metrini de yazar. Yani 15 metre, 45 metre. Metrine bir bakı bize. Bizden saheni soruşur. Yani bir saheni çeke kvadrat metrede. Düz bucağı 3'ün sahe düsturunu yazar. S beraberdi. A vurulsun. B yani enle uzunluğun hasili. Yazıram. Beraberdi. Eni neçe tapmıştı? 15 metre. Uzunluğu neçe tapmıştı? 45 metre. Beraberdi. 15'i 45'e vurup yazalım. 45 vurulsun 15. 5 defa 5 25 2 yaptı. 4 defa 5 20 22 1 defa 5 5 1 defa 4 4 5 7 6 cevap 675 kvadrat metre. Bizden de düz bucağının sahesini soruşurdu. 675 kvadrat metre. Mesela nömrə 2. Şəkildə məktəbin planı verilmişdir. Bu plana görə məktəbin həyət yanı sahəsi neçə kvadrat metrdir? Bizdə məktəbin həyət yanı sahəsini soruşur. Məktəbin həyət yanı sahəsi dedikdə yeni boş sahəni soruşur. Biz boş sahəni necə taparıq? Ümumi sahədən dolu sahələri çıxıb boş sahəni taparıq. Yəni dolu sahə dedikdə nəyi nəzərdə tuturam? Yəni məktəbin hazırlıq korpusu, futbol meydançası və məktəb binası. Gəl ümumi sahəni tapaq. Yazıram. S 1 bərabərdir. Ümumi sahə bizdə düzbucaqlı şəklindədir. Düzbucağın eni verilib 50. Yazıram 50 metre. Vur uzunluq. Bizdə də uzunluğun bir hissəsi məlumdur. Digər bu hissə məlum deyil. Bu hissəni tapmaq üçün diqqət edək. Qarşıdakı tərəfə. Qarşıdakı tərəf neçədir? 30 metr. Deməli, burada 30 metr olacaq. Yerdə qalan hissəni tapdıq mı? Ümumi uzunluq neçədir? 30 üstə gəlsin 60. Neçə edəcək? 90 metr. Yazıram. 90 metr. Bərabərdir. Ümumi sahəni tapmaq üçün eni vururam uzunluğa. 50 vurulsun 90 neçə edir? 4500. Kvadrat metr. Keçirəm, ikinci sahəni tapıram. S2 bərabərdir. Məktəbə hazırlıq korpusunun sahəsini tapaq. Eni neçə verir? 8 metr. Uzunluq neçədir? 30 metr. Yazıram. 8 metr vurulsun 30 metr. Bərabərdir. 8-i 30-a vuranda neçə edir? 240. 240 kvadrat metr. Keçək. Futbol meydançasının sahəsini tapaq. Nə yazaram? Yazaram. S3 bərabərdir. Futbol meydançasının uzunluğu nə qədərdir? 14 metr. Uzunluğu nə qədərdir? 40 metr. Bərabərdir. 14 vurulsun 40 neçə edir? 560 kvadrat metr. Ümumi sahəni tapdıq. Məktəbə hazırlıq korpusunun sahəsini tapdıq, futbol meydançasını tapdıq. Yerdə nə qaldı? Məktəb binasının sahəsi. Məktəb binasının sahəsini tapıram, yazıram. S4 bərabərdir. Eni nə qədərdir? 12 metr.
uzunluq nə qədərdir? 60 metr. Bərabərdir. 12-nin 60-a vuranda neçə edir? 720 kvadrat metr. Bizdə məktəbin həyət yan sahəsini soruşur, yəni boş sahəni. Mən də demişdim, necə tapırıq? Ümumi sahədən dolu sahələrin cəmini çıxırıq. Biz də dolu sahələrin cəmini tapaq. 240 kvadrat metr. Üstə gəl 560 kvadrat metr. Üstə gəl 720 kvadrat metr. Bərabərdir. 0, 0, 0, 0. 4-ün üstünə 6, 10. O da 2, 12. 2 yazıram. Bir yadda. 2-nin üstünə 5, 7. 7-nin üstünə 7, 14. O da 1, 15. 1520 kvadrat metr. İndi ümumi sahədən 1520 kvadrat metr çıxaq. Ümumi sahəni necə tapmışdım? 4500. Yəni 50 vurulsun, 90 edim. Yazıram 4500 kvadrat metr çıxılsın 1520 kvadrat metr. Bərabərdir. Yazıram. 0 çıx 0, 0. 0-dan 2 çıxmaq olmur. 10-dan 2 çıxanda 8. 4-dən 5 çıxmaq olmur. 14-dən 5 çıxanda 9. 3-dən 1 çıxanda 2. 2980 kvadrat metr. Cavab 2980 kvadrat metr. Məsələ nömrə 3. Elşən iti üçün döşəməsi düzbucaqlı şəklində olan dam dikməyə qərarına gəldi. Döşəmənin ölçülərini əvvəlcə 0,5 metr, 3,6 metr kimi nəzərdə tutdu. Lakin sonra damın uzunluğunu kiçildi və dikdiyi damın sahəsi əvvəl fikirləşdiyinin 2-də 1 hissəsi qədər oldu. Elşənin dikdiyi damın döşəməsinin perimetri nə qədər oldu? Bizə deyir ki, lakin sonra damın uzunluğu kiçildi və dikdiyi damın sahəsi əvvəl fikirləşdiyinin 2-də 1 hissəsi qədər oldu. Biz əvvəl dikmək istədiyi döşəmənin sahəsini tapaq ki, sonra onun 2-də 1 hissəsini tapıb, yeni dikmək istədiyi döşəmənin sahəsini tapaq. Yazıram. Is əvvəl. 0,5 metr vurulsun 3,6 metrə. Bərabərdir. Vergülü nəzərə almadan vuraq. 5-i 36-ya vuranda neçə edir? 180. Vergüldən sonra neçə rəqəm var? 1 rəqəm. Vergüldən sonra neçə rəqəm var? 1 rəqəm. Ümumi neçə oldu? 2. 1, 2. Vergülü qoyuram və onluq kəsirin sonundakı 0 nəzərə alınmadığından bu 0-ı silirəm. Cavab 1,8. Deməli, əvvəl dikmək istədiyi döşəmənin sahəsi 1,8 kvadrat metrdir. Və deyir ki, yeni dikdiyi döşəmənin sahəsi əvvəl dikdiyinin 2-də 1 hissəsi qədərdir. Yəni, 1,8-i 2-də 1 hissəsini tapıram. Onu necə taparam? 1,8-i, yəni 1,8 kvadrat metri bölərəm 2-yə, vuraram 1-ə. Bərabərdir. 1,8-i 2-yə böləndə neçə edir? 0,9. 0,9 kvadrat metr. Və bizdən Elşənin dikdiyi damın döşəməsinin perimetrini soruşur.
Biz de perimetri tapmaq üçün eni və uzunluğu bilməliyik. Eni və uzunluğu necə tapırıq? Bizə demişdi ki, döşəmənin ölçüləri əvvəlcə 0,5 metr və 3,6 metr kimi nəzərdə tutdu. Lakin sonra damın uzunluğunu kiçiltdi. Və tikdiyi damın sahəsi 0,9 tapdıq. Yəni 0,9 oldu. Əvvəlkinin 2-də 1 hissəsi qədər. Fikir versək, bizə deyir, damın uzunluğunu kiçildi və kiçildəndən sonra bilmirik axı nə qədər kiçildi və damın uzunluğunu kiçildəndən sonra nə qədər olub. Ona görə də bizə en elə 0,5 metr olduğu kimi qalır. Ona nə azaldı deyir, nə artdı deyir. Elə-elə yazaram nə? 0 tam, onda 5 metr. Amma deyir, uzunluğunu kiçildi. Uzunluq bilirik nə qədərdir? Bilmirik. Ona yazıram. İkiz. Bərabərdir. En vurulsun uzunluq. Nə olmuşdu? Yəni, S-yenin də bu. S-yeninin sahəsi. En vurulsun uzunluq. Nə olub? 0 tamında 9 kvadrat metr. İkisi tapa. Yazaram. İkiz. Bərabərdir. Məhcul vuruğu tapmaq üçün hasili məlum vuruğa bölürəm. Yazıram 0 tam 10'da 9 kvadrat metr böl 0 tam 10'da 5 metre. Yazıram 2 kız bərabərdir. Natural ədədi gətirək. Bölmək üçün bölünəni, böləni natural ədədi gətirək. Virgüldən sonra bir rəqəm var. Deməli, mən həmin onluq kəsri ona vuraram ki, virgüldən, yəni onluq kəsirdən azad etmək üçün. 0,9 ona vuranda neçəyidir? 9 böl bölünəni ona vurmuşamsa, böləni də ona vurmalıyam. 5 metrə. Yazıram, 2 bərabərdir. 9-u 5-ə böləndə neçə düşür? 9-un içində 5, 1 dəfə, 1 dəfə 5, 5, 9-dan 5 çıxandı 4. Bir günə atıram, yəni 4-ün içində 5 olmadığı üçün. 4-ün yanına 1, 0 gəlirəm, 40-ın içində 5 neçə dəfədir? 8 dəfə, 1 tamında 8 metr. Və bizdən perimetri soruşur. En məlumdur, bəli məlumdur, uzunluğu tapdım, bəli tapdım. İndi keçək, döşəmənin perimetrini tapaq. Döşəmənin perimetrini tapmaq üçün nə etməliyəm? Perimetr düsturunu yadımıza salaq, yazıram P bərabərdir. Döşəməmiz nə formasındadır? Düz bucaqlı formasında. Düz bucaqlının perimetr düsturunu yazaq. 2 vurulsun A, üstə gəlsin B. Yazıram bərabərdir. 2 vurulsun en üstə gəlsin uzunluq. En içəydi 0 tam 10'da 5 metr. Üstə gəl uzunluq neçəydi? 1 tam 10'da 8 metr. Bərabərdir. Yazıram 2 vurulsun. 0 tam 10'da 5'in üzərinə 1 tam 10'da 8 gəlində neçəydi? 5'in üstünə 8 edəcək. 13, 3 yazıram 1 yadda. 0'un üstünə 1, o da 1, 2. 2 tamında 3, virgülü də atıram. 2 tamında 3 midir. Bərabərdir. 2-ni də 2 tamında 3-ə vuranda neçəyidir? 2 dəfə 3, 6. 2 dəfə 2, 4. Virgüldən sonra bir rəqəm var. Sayıram. 4 tamında 6 midir. Perimetri soruşurdu. Perimetri də 4 tamında 6 midir. Keçid alaq növbəti tapşırıqa. Tapşırıq nömrə 4. Şəkildə verilən ölçüdəki bağın künclərində hər birinin sahəsi 9 kvadrat metr olan kvadrat şəkildi güllük salınmışdır. Qalan hissədə isə yonca əkilmişdir. Bağın yonca əkilən sahəsi neçə kvadrat metrdir? Bizdə bağın yonca əkilmiş sahəsini soruşur. Yəni, bu hissəni. Bu hissəni soruşur bizdən. Və deyir ki, gül əkilən
sahə 9 kvadrat metrdir. Yəni bu 9 kvadrat metrdir. Neçə dənədir? Gül əkilmiş sahədə neçə dənədir? 4 dənə. 1, 2, 3, 4. Hər biri də 9 kvadrat metrdir. Mən yonca əkilən sahəni tapmaq üçün ümumi bağın sahəsini taparam. Sonra 1, 2, 3, 4. 4 hissəyə gül əkilib. Birinin də hissəsi 9 kvadrat metrdir. Mən 9 kvadrat metri 4-ə vurub ümumi gül əkilən sahəni taparam. Bağın ümumi sahəsindən həmin tapdığım sahəni çıxıb yonca əkilən sahəni taparam. Yazaq S ümumi, yəni bağın ümumi sahəsi bərabərdir. Eninə qədər verib 16 metr. Vurulsun, uzunluğu nə qədər verib? 24 metr. Yəni bağ düz bucaqlı şəklində olduğu üçün eni vururam uzunluğa. Bərabərdir. 16-nı vuraq 24-ə. 24 vur 16. 4 dəfə 6, 24. 2 yadda 2 dəfə 6, 12, 14. Üstə gəl 1 dəfə 4, 4. 1 dəfə 2, 2. 4, 4 üstünə 4, 8. 2 üstünə 1, 3. 384. Hansını çekti? 384 kvadrat metr. Ümumi sahəni tapdıq ki, 384 kvadrat metrdir. İndi gül əkilən sahələri tapaq. Necə tapırdı? Necə dənədir? 1, 2, 3, 4. 4 vurulsun. Birinin sahəsi nə qədərdir? 9 kvadrat metr. 4 vurulsun. 9 kvadrat metrə bərabər neçədir? 36 kvadrat metr. Bizdən də yonca əkilən sahəni soruşur. Ümumi sahədən çıxar gül əkilən sahələri. Yazıram 384 kvadrat metr çıx 36 kvadrat metr bərabərdir. 384-dən 36 çıxanda neçə qalır? 348 kvadrat metr. Cavab 348 kvadrat metr. Məsələ nömrə 5. Hər birinin sahəsi 9 kvadrat metr olan 3 kvadrat yan-yana qoyulmuşdur. Alınan düzbucaqlının perimetrini tapın. Deməli, hər birinin sahəsi 9-dur. Yazıram. S bərabərdir 9 kvadrat metr. Bizdən perimetri soruşur. Perimetrini də tapmaq üçün biz eni və uzunluğu bilməliyik. Eni və uzunluğu necə taparam? Kvadratın sahə düsturunu yadımıza salaq. S bərabərdir A vur A. Yəni n uzunluğuna bərabər olduğu üçün yazıram a vurulsun a bərabər nəyə? 9 kvadrat metr. Yazıram a kvadratı bərabərdir 9 kvadrat metrə. Buradan a nəyə bərabərdir? A bərabərdir 3-ə. 3 metrə. Kvadratın tərəfini tapdıq ki 3 metr. En 3-dürsə, uzunluq da 3-dür. Burada 3-dür. Burada 3-dür. Burada 3-dür. Eni tapdıq ki 3 metrdir. Uzunluq neçə metrdir? Uzunluq 3, 3, 3. Neçəyidir? 9. En 3, uzunluq 3. Bizdən də nəyi soruşurdu? Perimetri yazıram. P bərabərdir. Düzbucağının perimetrinin üstünü yadımıza salaq. 2 vurulsun. A. Üstə gəl. B. Yazıram aşağıdan. 2 vurulsun. A üstə B nədir? Yəni, enlən uzunluğun cəmi. En içədir. 3 metr. Üstə gəl. 9 metr.
bərabərdir. 2 vur, sinüsünə 9 neçə edir? 12 metr. 2-ni də 12-ə vuranda edir 24 metr. Bizdən də perimetri soruşurdu. Perimetr 24 metr. Məsələ nömrə 6. Uzunluğu 5.8 metr, eni 4.2 metr olan otağa döşəmə vurmaq üçün eni 0.3 metr, uzunluğu 6 metr olan taxtadan neçədən almaq lazımdır? Deməli, baxaq. Bizə otağın uzunluğu və eni verilib. Yəni, otağın uzunluğu və eni demək, həmin otağın döşəməsinin uzunluğu və eni deməkdir. Yazıram. Uzunluğu 5.8-dir. Yazıram. 5.8 metr. Eni nə qədərdir? 4.2 metr. Yazdım. İndi mənə, bizdə nə soruşur? Döşəməyə istifadə olan taxtaların ümumi sayını. Onu necə taparam? Otağın döşəməsinin sahəsini taparam. Sonra bir taxtanın sahəsini taparam. Həmin o otağın döşəməsinin sahəsini, həmin o bir taxtanın sahəsini bölüb, ümumi taxtaların sayını taparam. Otağın sahəsini tapaq. Biz otaq bərabərdir. 5.8 metr vur 4.2 metrə. 5.8 vur 4.2. Virgülləri nəzərə almamış vuraq. 58 vur 42. 58-i 42-yə vuranda neçə edir? 2436. Sonra virgülü yazaq. Birincidə baxırıq. Virgüldən sonra neçə rəqəm var? Bir rəqəm. İkincidə neçə rəqəm var? Bir rəqəm. Ümumi virgüldən sonra neçə rəqəm olmalıdır? 2 rəqəm. Sondan sayaq. 1, 2 virgülü yazıram. Deməli, cavab 24.36 kvadrat metr. Otağın döşəməsinin sahəsini tapdıq. Sonra taxtanın birinin sahəsini tapaq. Yazıram. Es, taxta. Bərabərdir. Taxtanın eni də verilib, uzunluğu da verilib. Enin verib 0.3 metr, uzunluğu 6 metr. Yazıram, 0.3 metr vurur 6 metrə. Bərabərdir. Virgülü nəzərə almamış vursaq, 3 dəfə 6 neçədir? 18. Virgüldən sonra neçə rəqəm var? 1 rəqəm, sondan sayıram 1. Deməli, 1 tam olur. 8 kvadrat metr. Mənə də taxtaların, yəni döşəməyə istifadə olunan taxtaların ümumi sayı lazımdır. Yazıram, otağın sahəsi böl taxtanın birinin sahəsini. Yəni 24.36-nı 1.8-ə bölək. Yazaq. 24.36 kvadrat metr böl 1.8 kvadrat metrə bərabərdir. Bizə bölmə rahat olması üçün, yəni bölmənin rahat olması üçün bölünəni və bölünəni natural ədədə gətirək. Necə gətirərik natural ədədə? Baxıram bölünənə. Bölünəndə virgüldən sonra 2 rəqəm var. Deməli, mən bu həmin ədədi 100-ə vurmalıyam ki, virgüldən azad olunsun. Yəni, 24.36-nı 100-ə vuranda nə olacaq? Yəni, 2 vahid sürüşdürməliyəm ki, virgülü. 2 vahid sağa çəkməliyəm ki, azad olunsun. Onluq kəsirdən azad olunsun. Ona görə də 100-ə vurmalıyam. 24.36-nı 100-ə vuranda neçə edəcəm? 2436 kvadrat metr böl. Bölünəni 100-ə vurmuşamsa, böləni də 100-ə vurmalıyam. 1.8-i 100-ə vuranda neçə edəcək? 180. Cavab 180 kvadrat metr bərabərdir. 2436-nı bölə 180-ə. Yazıram. 2436 böl 180-ə. Baxaq. 243
üçün içində 180 nə qədər? Neçə dəfədir? Bir dəfə. Yazıram 180. 243-dən 180-ə çıxan neçə qalır? 3-dən 0 çıxanda 3. 4-dən 8 çıxmaq olmur. 14-dən 8 çıxanda neçə qalır? 6. 1-dən də 1 çıxanda 0. 6 gəlir yanına. 636-nın içində 180 neçə dəfədir? 3 dəfə. Çıxılsın. 3 dəfə 0, 0. 3 dəfə 8, 24, 2 yaddan. 3 dəfə 1, 3, o da 2, 5. 6-dan 0 çıxanda 6. 3-dən 4 çıxmaq olmur. 13-dən 4 çıxanda 9. Yazıram 13. Və qalıq neçə düşdü? 96. 13 qalıqda 96. Deməli, həmin bu otağın döşəməsinə 13 bütöv taxta. 13 üstə gəl. Qalıq 96 düşü baxın. Deməli, otaqda hansısa bir sahə boş qalıb. Həmin o sahəni də doldurmaq üçün bir əlavə taxta lazımdır bizə. Yəni, kəsilib, ölçülüb, kəsilib ora vurulması üçün, hansısa bir sahəni doldurmaq üçün bir əlavə taxta lazımdır bizə. Ona görə də yazıram, 13 üstə gəlinsin 1, bərabərdir 14. Ümumilikdə bizə 14 taxta lazımdır. Oldu, sağ olun, bugünlük bu qədər.